Hörmətli detektivlər, hörmətli tamaşaçılar. Gəlin. Canavarı yaxından tanıyaq. Oğlandı. Aha. Məncə tanış olmaq vaxtıdır. Yaxınları mənə qeyri-formal olaraq qurt deyir. Qalanları üçün isə mən canavarım. Qurt? Bəni, rapper? Hər bir canavar kimi haybədirlənəndə səsim daha gür çıxır. Bəzi insanlar səsimdən narahatdır. Bəziləri isə xarici görünüşümdən. Çoxlarının yuxusunu qarışdırmışam. Vahiməli görünürəm? Olabilir. Bəlkə də ona görə məni hələ də həlləşdirən tapılmır. İstədiyim olsa mütləq nail olur. İlk dəfədən alınmasa da arzumdan əl çəkən deyiləm. O qüsur mənim olmalıdır. Siz məni başa düşdünüz nə yəqin?